Salam, müzakirə saatında hər birinizi xoş gördük. Studiyada mən Elçin Rəhimzadə və bugünkü qonağımız Cümhuriyyət qəzetinin baş redaktoru Rəfail Beycanovdur. Rəfail bəy, xoş gəlmişsiniz. Təşəkkür, Rəfail bəy, son günlər ölkədə bir-birinin ardınca müxtəlif hadisələr baş verir. İlk öncə Mingəçevir elektrik stansiyası patladı, daha sonra Elmar Vəliyev güllələndi. Sizcə bu hadisələrin fonunda Azərbaycan mətbuatı necə davranmalı idi və necə davrandı? Doğrudan da son bir neçə gündə ölkədə baş verən hadisələr maşdabına görə çox böyükdür və genişdir və bu zamanda mətbuatın üzərinə böyük yük düşürdü. Mən hesab edirəm ki, mətbuatımız bu hadisələrə adekvat davrana bildi. Yəni, cəmiyyətə informasiya çatdırıldı və real baş verən hadisələr fonunda mətbuat geridə qalmadı. Təbii ki, buna bu məsələyə baxış bir mənalı deyil. Bəzən deyirlər ki, mətbuat daha çevik işləyə bilmədi və yaxud imkanları olmadı. Amma mən hesab etmirəm ki, bu tam obyektiv fikirdir. Ola bilsin ki, burada müəyyən qədər çatışmazlıq ola bilər. Amma bu hadisənin həm böyüklüyü, həm hadisənin gözlənilməzliyi, hadisələrin gözlənilməzliyi, həm də ki, məsafə baxımından xeyli vaxt apara bilən məsələdir. Çünki bizim mətbuatımızın, Azərbaycanın əsas mətbuatı, yəni ölkənin aparıcı kütləvi informasiya vasitələri demək olar ki, hamısı Bakı şəhərində yerləşir. Və bizim Gəncə ilə təmas qurmaq üçün müəyyən qədər vaxt itirmək zamanlarımız oldu. Bu baxımdan, yəni əgər gecikmə varsa, bununla bağlıdır. Amma bütünlükdə baş verən informasiyalar, daha doğrusu hadisələrlə bağlı informasiya çatdırıla bildi. Sizcə Mingəçevir elektrik stansiyasının partlaması və Elmar Vəliyevin güllələnməsi, sui-qəsd hadisəsi arasında hər hansı bir əlaqə ola bilərmi? Bu məsələ təbii ki, istintaq aparan orqanların verəcəyi qərardan, açıqlamadan asılıdır. Amma biz öz subyektiv mülahizələrimizi, subyektiv düşüncələrimizi deyə bilərik. Mən həmən hadisə baş verən günü bir yazı yazmışdım ki, rəsmi açıqlamaya rəğmən bu məsələnin başqa tərəfləri də araşdırılmalıdır. Hesab edirəm ki, Mingəçevir İstilik Elektrik Stansiyasında baş verən hadisə çox böyük hadisə idi. Yəni, qəfildən ölkə demək olar ki, elektrik enerjisinin təminatı tamamilə dayandırıldı və bütün strateji obyektlər, o cümlədən metro, xəstəxanalar bu problemi yaşayası oldular. Bu baxımdan mən bunu təsadüf hesab etmək istəmirəm. Amma yenə də dediyim kimi, bu mənim subyektiv fikrimdir, mənim mülahizəmdir. Təbii ki, əsl və real qiyməti istintaq aparan hüquq-mühafizə orqanları açıqlayacaqlar. Və hesab edirəm ki, Elmar Vəliyevin güllələnməsi, daha doğrusu silahlı saldırıya məruz qalmasında da bu məsələ müəyyən qədər əhəmiyyətli rol oynaya bilərdi. Nəyə görə? Çünki Elmar Vəliyevə atəş açılan gün təqribən axşam saat 8-9 radələrində idi və həmən vaxt yüzlərlə insan metroda qalmışdı. Elektrik enerjisinin kəsintisi ucbatından metroda qalmışdı və bu ajiyatajın həm Gəncədə, həm Bakıda baş verməsini istəyən təxribatçı qrupların bəlkə də hesablanmış addımları idi. Mənim nəzərimcə, yəni onların hesablamaları alınmadı, amma onlar da özləri üçün bu məsələni görünür, bu formada hesablamışdılar. Elmar Vəliyevi gülləyən şəxs sosial şəbəkələrdə qəhrəman kimi qələmə verildi. Sizcə bu nə dərəcədə doğru idi? Bu, ümumiyyətlə yol verilməz məsələdir. Yəni, bir cinayətkarı bir başqa bir adamın görəvindən, vəzifəsindən, məsuliyyətindən asılı olmayaraq kiməsə atəş açmaq, kimisə qətlə yetirməyə cəhd etmək, kiməsə silahlı baskı yapmaq və bu adamı qəhrəman elan etmək, bu çox yol verilməsi halıdır. Çünki bunun ilkin hərəkəti, bütün məsələləri kənara qoysaq belə, ilkin hərəkət cinayət hərəkətidir. Yəni, bir insanın həyatına sui-qəsd etmək, ona silahlı baskı yapmaq, silahlı saldırı etmək, bu cinayət hadisəsidir. Və cinayətkarı qəhrəman etmək, elan etmək olmaz. Və təəssüf ki, bizim bəzi həmən təxribatı arzulayan, təxribat
həvəsində olan həm daxildə, həm də xaricdə məskunlaşan adamlar və bu məsələdə çox irəli getdilər və biri el qəhrəmanı dedi, biri nə bilim nə qəhrəmanı dedi, amma bu adamın ilkin adı cinayətkardır. Bir insana baskı yapıbsa bu cinayətkardır, amma onun digər əməlləri isə təbii ki, araşdırmalar nəticəsində üzə çıxıb, müəyyən qədər də hesab edirəm ki, istintaq nəticəsində açıqlanacaq. Gəncədə baş verən bu etiraz aksiyası qabaqcadan ölkəmizə qarşı planlaşdırılmış bir hadisə ola bilərdimi və bu hadisədə xarici ölkələrin müdaxiləsi faktoru ola bilərdimi? Hesab edirəm ki, bu çox böyük ehtimaldır və kökü dayanıqlığı olan bir ehtimaldır. Çünki Yunis Səfərov qətl törədir, daha doğrusu qətlə cəhd edir. Ardınca bir informasiya yayılır ki, bu icra başçısında hansısa bir şəxsi zəmində olan bir məsələdir. Onun səhərisi, səhv eləmirəmsə səhərisi, özünü həyat yoldaşı adlandıran bir qad xanımın səs yazısı yayılır və deyir ki, bu Yunis Səfərov bunu hansısa bir şəxsi zəmində törətməyib, bu İmam Hüseyin Eşqinə törədilmiş bir hadisədir, İmam Hüseyin Eşqinə dindarlara qarşı olan zorakçılıqlara qarşı hazırlanmış suiqəst idi və bu onu göstərir ki, öncədən bu planlaşdırılmış bir məsələ olub və informasiyalarda hətta belə onu diktə eləyir bizə ki, bu adam təqribən bir il ərzində məlumatlara görə Moskvada, yəni olduğu, yaşadığı yerdə olmuyub. Burada olub, daha sonra İranın Qum şəhərinə gedib, daha sonra Suriyada olub bir müddət, sonra da yenidən gəlib Gəncəyə, gizli şəkildə məskunlaşıb, bu axtarışda olub, amma bu gizli şəkildə məskunlaşıb və bu hadisəni törədib. Deməli, bu hadisənin arxasında bütün bu məsələləri ard-arda düzəndə alınan nəticə budur ki, öncədən hazırlanmış bir təxribatın işartısı idi və Yunis Səfərov bu məsələdə mənim şəxsi düşüncələri və mülahizələrimə görə həmən təxribatın atıcısıdır, yəni silahından atəş açanıdır. Amma bunun arxasında başqa məsələlərin durmağı ehtimali böyükdür. Ona görə ki, bunlar hazırlıq olmasaydı belə, adətən necə görmüşük? Görmüşük ki, bir cinayət hadisəsi baş verirsə, həmən cinayətkarın yaxınlarımı, dostlarımı, qohumlarımı ümumiyyətlə bu mediyadan filandan kənar qaçırlar ki, hələ bir nə baş verib, niyə baş verib, bu cinayəti niyə törədib. Amma dərhal onun xanımı kimi təqdim edən bir adamın səs yazısı yayılır birinci gün. Növbəti gün isə bir video müraciəti yayılır. Orada sübut eləməyə cəhd edir ki, mən bunun xanımıyam, bu bizim sənədlərimizdir, bu bunun nə bilim pasportudur, filandır, bəsməkandır. Yəni bu onu göstərir ki, bu proses əvvəlcədən hazırlanmış, düşünülmüş təxribatın ölkəyə düzənlənmiş saldırının tərkib hissələrindən biridir. Gəncədə baş verən aksiyada 2 polis əməkdaşı öldürüldü. Ancaq hələ də Gəncədə nə baş verdiyi məlum deyil. Sizcə ölkənin belə informasiya şəraitində saxlanılması, blokadası şəraitində saxlanılması nə dərəcədə doğrudur? Hesab eləmirəm ki, Gəncədə nə baş verdiyi aydın deyil. Yəni, mənim düşüncəmə görə istintaq aparan orqanlar üçün proses aydındır. O mənada aydındır ki, onlar bilir nə baş verib, necə baş verib, bu prosesləri bilirlər. Əgər biz mətbuatı nəzərdə tuturuqsa, mətbuat üçün də müəyyən mənada çox şey aydındır. Ona görə baş verən cinayət hadisəsinin, baş verən hadisənin dediyim kimi elementlərin təhlil edəndə məlum olur ki, bu konkret olaraq bir təxribatdır, dövlətə qarşı düzənlənmiş bir hadisədir. Bizim Gəncədən əlaqələrimiz, özümüzün müstəqil əlaqələrimiz var. Mənim şəxsən həyatımın 5 ili Gəncədə keçib, Gəncədə kifayət qədər əlaqələrim var, yüzlərlə dostlarım var və onlarla əlaqələrimiz var və biz o baş verən hadisəni, hətta həmən gün baş verən hadisəni yox, ondan sonraki bu iyul ayının 10-una bir təxribat aksiyası düzənləmək istəyirdilər. O aksiya ilə bağlı da
kifayət qədər məlumatlar var idi ki, orada olan iştirak edən adamların, yəni o 200 nəfər, 100 nəfər, 200 nəfər olan adamların belə böyük əksəriyyəti dindarlar və möminlər deyildi. Dini radikalizmin hər hansı bir təsirinə məruz qalmış adamlar ola bilərdi orada iştirak edənlər, amma dindarlar və möminlər deyildi. Və qətlə yetirilən polis əməkdaşlarının birinin, Gəncənin axundu, bir seyid övladı, onun qardaşı olması da burada bir çox digər məqamlardan xəbər verir ki, sadəcə bu proses bütün şiyə məzhəbinə malik olan gəncəliləri bu təxribata çəkməkdi. Məqsəd bundan ibarət idi. Ona görə də hesab eləmirəm, Gəncədə nə baş veribsə bu aydın deyil. Sadəcə bəzən deyək ki, ümumi bir ajiyataş yaranmasın deyib ben hadisələri tam 100% dəqiqləşdirəndən sonra həm mətbuat, həm digər qurumlar açıqlayırlar. Elmar Vəliyev güllənəndə də mətbuat bir-birini təksib edən məlumatlar yayırdı. Sizin fikrinizcə, belə hallarda mətbuat necə addım atmalıdır, nə etməlidir? Mətbuat bilirsiniz ki, bizim vəzifəmiz nədir? İnformasiyanı çatdırmaqdır, əldə elədiyimiz informasiyanı çatdırmaqdır. Və möhtəbər hesab elədiyimiz mənbə olarsa, o informasiyanı çatdırırıq. O informasiyanın hansının daha çox həqiqət olması artıq o mənbələrin məsələsidir və mənbələrin etibarlıq məsələsidir. Ona görə mətbuat hansı informasiyanı əldə edə bildisə, möhtəbər hesab elədiyi informasiyanı əldə edə bildisə və o informasiyaları da çatdırdı. Prinsipcə bunun o qədər də bir-birini təşkil edən informasiyalar olmadı. Sadəcə indi demək olmur ki, orada hansısa bir informasiyada yalan var. Amma müəyyən qədər yanlışlar ola bilər informasiyalarda. Deyək ki, konkret olaraq cinayət hadisəsi baş verdi və mətbuat bu informasiyanı əldə etdi, yaydı. Ardınca cinayətkarın kimliyi öyrəniləndə məlum oldu ki, bu hansı yolları keçib, hansı dövlətin vətəndaşıdır, hansı ölkələrdə olub və hansı cinayət əməllərini törədib və bu informasiyaları da yaydıq. Prinsipcə bir-birini təkzib edən informasiyalar olmadı, amma hadisənin ajiyatajı o qədər böyük idi ki və hadisənin baş verməsi o qədər gözlənilməz idi ki, müəyyən qədər oxucular informasiyaları biraz düzgün bir-birinə bağlayıb nəticəyə vara bilmirdilər. Afar bəy, gəldiyiniz üçün sizə təşəkkür edirəm. Bugündən bu qədər əziz tamaşaçılar, xatırladım ki, qonağımız Cümhuriyyət qəzetinin baş redaktoru Rafael Beycanov idi. Sağ olun, salamat. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Doğrudan da ölkəmizdə çox belə xoşa gəlməz bir hadisələr baş verib və bu hadisələri işıqlandırdığınız üçün, buna bu qədər önəm verdiyiniz üçün mən də bir daha sizə təşəkkür edirəm. Sağ olun.